Salam hər kəsə. Sizi yenidən xoş gördük. Yenə də mən Akif Əhmədzadə video silsiləmizin ikinci hissəsində sizə 9 elementin birincisindən, yəni planningdən, planlamadan danışacaq. Beləliklə, siz bu əsas elementin köməyi ilə istehsalat layihələrinin sürətli, təhlükəsiz və uğurlu təslimi haqqında dərindən öyrənəcəksiniz. İrəliləyən dəqiqələrdə tanış olacağınız məlumatlar toplusunu adəti üzrə asan və sistematik şəkildə sizə təqdim edəcəyik. Gəlin ilk əsas element haqqında dərindən öyrənək. Planning, yəni planlama. Necə düşünürsünüz, bütün görülən işlər zamanı ən vacib olan faktor nədir? Bəli, təhlükəsizlik. Təhvil təslim zamanı ilk prioritet təhlükəsizlikdir. Uğurlu təhvil təslim üçün təhlükəsizlik haqqında dərindən düşünülməli və hərəkət edilməlidir. İlk öncə risk assessmentdən danışacaq, yəni risklərin qiymətləndirilməsi. Bunun üçün ən çox istifadə olunan metod HAZOP metodudur, yəni Hazard Operability Analysis, yəni təhlükə və istismara yararlılıq analizi. İkinci növbədə tikinti bitdikdən sonra zavodun pre-commissioning və commissioning, yəni hazırlıq və test işləri, subsistemlər, sistemlər və unitlər üzrə aparılır. Bunun üçün ən vacib nüans sistem definition anlayışıdır. Bu tələb xüsusi və ya köməkçi sistemlərin proses nöqtəyi nəzərdən zavodun istehsalat avadanlıqlarının tələb olunan iş prinsipi ilə əlaqəsi deməkdir. Ona görə hər unit, logic, proses və ya avadanlıq, eləcə də boru sistemlərinə və subsistemlərinə bölünür. Bunlardan birincisi master PNID-dir. Bu mərhələdə sistemlər PNID üzərində müxtəlif rənglərlə ayrı-ayrılıqda göstərilir. Və ən əsası, əmin olmaq lazımdır ki, istifadə etdiyimiz cizgilər son revisiyadadır. Tamamlama prioritetləri. Bu mərhələdə təhvil təslimin ardıcıllığı düşünülməlidir. Hansı sistem və unit nə vaxt test olunmalıdır? Məsələn, adətən hava xətləri, texniki hava xətləri, azot və buxar xətləri hər şeydən öncə test olunub daimi yoxlama altında olmalıdır. Beləliklə, test qrupu tikinti qrupu ilə sıx əlaqədə olaraq hansı sistemi nə vaxt bitirəcəkləri barədə planlama etməlidirlər. Planlamadan sonra görülən işlərin monitoringini aparmaq üçün xüsusi softverlərdən istifadə olunur. Buna misal olaraq Excel matrixlər, Access Database-lər və ya daha mükəmməl sistemlər ola bilər. Buna misal Integrated Commissioning and Progress Systems, ICAPS-i göstərmək olar. Bununla da bütün tikinti hazırlıq və test mərhələlərini asanlıqla idarə edib izləmək mümkündür. İndi isə vacib zəruri sənədlərdən danışacaq, hansı ki təhvil təslimdən öncə tikinti qrupu tərəfindən hazırlanmalıdır. Birinci, detallı test cədvəli, mühəndislik və proses departamenti ilə birlikdə hazırlanır. İkinci, organization chart. Vəzifə ilə yanaşı adlar da qeyd olunmalıdır ki, kimin test qrupuna aid olması daha asanlıqla bilinsin. Üçüncü, bütün disiplinlər üzrə checklistlər olmalıdır. Yəni, mechanical, electrical, piping və instrumentation və s. Dördüncü, operating manual hazır olmalıdır. Beşinci, bütün hazırlıq prosedurları yaradılmalıdır. Məsələn, borularda blowing, flushing, chemical cleaning əməliyyatları üçün prosedurlar iş yerində olmalıdır. Altıncı, sistemlər və unitlər üçün test prosedurları da hazır olmalıdır. Yeddinci, təhlükəsizlik prosedurları. Səkkizinci, keyfiyyət prosedurları. Doqquzuncu, security prosedurlarını da unutmamalıyıq. 10-cu, fövqəladə vəziyyətlər üzrə prosedurlar. 11-ci, proqresi izləmək üçün test status reportları da hazır olmalıdır. 12-ci, testlərin nəticələri. 13-cü, tikinti qrupu ilə birgə hazırlanmış punch list formaları. Bütün bu sənədlərin iş yerində hazır olması bütün işləri asanlaşdırır və sistematik şəkildə təhvil təslimi üçün zəmin yaradır.
Biz işçi qüvvəsini də planlamalıyıq. Bura daxildir. Hazırlıq işləri komandası, test komandası, idarə edici komanda, təmir komandası, sifarişçi komandası, kontraktorlar, vendorlar, lisenziya verən qurumlar və nəhayət ofis dəstəyi komandası. Çox vaxt bu komandada proses mühəndisləri yer alır. Tikinti layihələrində material listlərin planlı şəkildə hazırlanması ən zəruri məsələlərdən biridir. Bura misal olaraq, körflənslər, borular, elastik borular və ya şlanglar, əlavə qasketlər, kipləyicilər, salniklər və ya nümunə qabları da aid ola bilər. Bundan başqa, iş ərazisində səyyar avadanlıqlar da nəzərdə tutulmalıdır. Məsələn, boru təmizləyici və yuyucu avadanlıqlar. Həmçinin bütün növ alət toplusu həmişə yanımızda olmalıdır. Beləliklə, uğurlu təhvil təslimin ilk elementi olan planlama mövzusunun da sonuna gəldik. Növbəti videoda biz ikinci element, yəni mechanical completion, mexaniki tamamlama işləri üzrə hazırlıqlar barəsində daha ətraflı danışacağıq. Sağ olun, sağlıqla qalın.